Milli təhsil brendimizi yaratmaq üçün qarşımıza bir hədəf qoyduq. Övladlarımız görərək, toxunaraq öyrənsinlər. Sərbəst və xoşbəxt olsunlar, şən yaşasınlar dedik. Milli duyğularını itirmədən, dəyərlərə hörmət edən, vicdanlı, ədalətli, millətinə və dövlətinə sədaqətli bilgə insan yetişdirmək üçün and içdik. Hədəfimizdən yayınmadıq, yolumuzdan dönmədik, yola çıxdıq və sübut etdik ki, biz bacararıq, əzmlə, sevgi ilə hədəf konseptini yaratdıq. Hədəf İstehsan Liseyi, hədəfi böyük olanların liseyidir. Hədəfimiz, hədəfimiz olsun. Salam, hörmətli tamaşaçılar. Hədəf Liseyin dəstəyi ilə dərs saati verilişi efirdədir. Azərbaycan dilindən bugünkü dərsimiz zərfdir. Zərf hərəkəti müxtəlif cəhətdən izah edən əsas nitq səsidir. Belə ki, zərf hərəkətə aid olub, onun zamanını, tərzini, miqdarını və yerini bildirir. Zərflər necə, nə cür, nə zaman, haraya, harada, haradan, nə qədər və s. suallardan birinə cavab verir. Zərflərin mənaca 4 növü var. Tərz hərəkət zərfi, zaman zərfi, yer zərfi və miqdar zərfi. İndi isə zərfin məna növlərinə aid nümunələrə diqqət edək. Dediyimiz kimi, zərflər feili müxtəlif cəhətdən izah edirdi. Gəlin, indi hərəkətin tərsini izah edən zərflərə nümunələr deyək. Asan, necə? Sürətlə, necə? Nəcür? Gözücü, necə? Hərəkətin miqdarını izah edən miqdar zərfləri çox danışmaq, nə qədər danışmaq, dəfələrlə demək, nə qədər demək, 1-ə 5 artdı, nə qədər artdı. Zaman zərfi, dünən gələcəm, nə zaman gələcəm, həmişəlik getdim, günorta gələcəm və s. kimi sözlər hərəkətin zamanını bildirir. Yer zərfləri isə hərəkətin icra olunduğu yeri bildirəcək, irəlidə harada, ortalıqda harada, üzü yuxarı haraya və s. Bütün əsas nitq səsləri kimi zərfin də quruluşca 3 növü var. Sadə, düzəltmə və mürəkkəb. Sadə zərflərə nümunələr göstərək, dünən, içəri, sırağa gün, inişil, dərhal, ora, bura, irəli, geri, indi, əvvəl, sonra və s. Gördüyümüz ki, həmin bu zərflər yalnız kökdən ibarətdir. Quruluşca düzəltmə olan zərflər isə müxtəlif nitq səslərinə, xüsusən də adlara leksik şəkilçilər artırmaqla yaranır. Gəlin, indi zərf düzəldən leksik şəkilçilərə diqqət edək və onlara aid nümunələri səsləndirək. Car şəkilçisi iki variantlı milli şəkilçimizdir. Əsasən, tərz hərəkət zərfi əmələ gətirir. Türkçə danışmaq, rusça danışmaq, almanca danışmaq və s. La, inadla, diqqətlə, sürətlə, zorla gördüyümüz kimi bu da tərz hərəkət zərfi əmələ gətirən leksik şəkilçidir. Casına, qəhrəmancasına, namərdcəsinə, ən, qəflətən, qəsdən, yana, yanə, anə, saymaz yana, ağayana, dahiyanə, aşiqanə və s. Dan, ucadan, bərkdən, birdən. Da, dar şəkilçisi gün, ay, il, həftə, qış və s. tipli isimlərə bir də o əvəzliyini artırılaraq zaman zərfi əmələ gətirir. Nümunələrə diqqət edək. Yayda, qışda, gündə, onda bu sözlər nə zaman sualına cavab verərək tərz hərəkət zərfi olmuş olur. Akı şəkilçisi. Çox da məhsuldar olmasa da zərf düzəltməklə hökümlüdür. Yanakı baxmaq, çəpəki süzmək və s. Cak, sevincək, görcək, lıq, hələlik, həmişəlik və s. Və diqqət eləsək görərik ki, bu şəkilçilərin çox böyük əksəriyyəti tərz hərəkət zərfini əmələ gətirirlər. İndi isə zərf düzəldən şəkilçilərin bir qisminin amonimliyi haqqında məlumatlar diqqətinizə çatdıraq. Lalə şəkilçisi. Lalə şəkilçisinin amonimliyi haqqında danışanda diqqətinizə çatdırmaq istədiyimiz nüanslar. Lalə zərf düzəldən şəkilçi kimi çıxış edir. Namusla, necə? Həvəslə, necə? La ilə qoşmasını ixtisar olunmuş formasında şəkilçiləşmiş vəziyyətində işlənir. Qələmlə yazmaq, atamla getmək və s. Lalə eyni zamanda adlardan feil düzəldən leksik şəkilçi kimi də çıxış edir. İş işlə, baş başla, irəli irəlilə və s. İndi isə da və dan şəkilçilərin amonimliyinə diqqət edəcəyik.
Dağ şəkilçisi leksik şəkilçi kimi zərf düzəldir. Məsələn, gündə, ayda, qışda və ya ucadan, bərkdən. Dağ da eyni zamanda yerlik və çıxışlı xal şəkilçiləri kimi də iştirak edir. Evdə, sinifdən və s. Burada hansı məqama diqqət eləməliyik? Gördüyümüz kimi, birlikdə və ucadan sözlərindəki dadə şəkilçisi yerlik halda, halın sualı olan kimdə, nədə, harada suallarına cavab vermədiyinə görə bu şəkilçilər biz leksik şəkilçilər kimi götürməliyik. Birlikdə çalışmaq, necə çalışmaq, ucadan çığırmaq, necə çığırmaq. Amma dadə və dandən şəkilçiləri yerlik və çalışan şəkilçilər kimi iştirak eləyəndə o zaman kimdə, nədə, harada, kimdən, nədən, haradan suallarına birinə cavab verir. Evdə, müəllimdə, dəftərdə, sinifdən, şəhərdə və s. İndi isə cacə ədatının funksiyasına fikir verəcəyik. Cacə şəkilçisi həm zərf düzəldən şəkilçidir, həm zərfləri artırılan qüvvətləndirici ədatdır, həm də eyni zamanda sifətləri artırılaraq çoxaltma dərəcəsini əmələ gətirən ədatdır. Nümunələrə diqqət edək. Ca ədatı zərfləri artırılır. Asta danışmaq, astaca danışmaq və yaxud sakit yerimək, sakitcə yerimək. Eyni zamanda rusca demək, azərbaycanca bilmək kimi nümunələrdə də leksik şəkilçi kimi çıxış edir. İndi isə bu nümunəyə diqqət edək, zorbaca, körbaca, xırdaca kimi sözlərdə də caca qüvvətləndirici ədat kimi çıxış eləyərək fikrimizi qüvvətləndirir. İndi zərf düzəldən şəkilçilərin bəzi xüsusiyyətlərini nəzərinizə çatdıraq. Deməli, zərf düzəldən lalə şəkilçisinin tələffüz şəkli nan-nəndir. Lalə, casına, cacə ən şəkilçiləri vurğu qəbul eləməyən zərf düzəldən şəkilçilərdir. Nümunələrə diqqət edəcəyik. İnadla vurğu ikinci hecanın üzərində qaldı. Daxilən vurğu birinci hecadakı, ilk hecadakı A saitinin üzərində qaldı. Ən, anə, yanə şəkilçiləri alınma şəkilçilərdir və bu şəkilçilər adətən alınma sözlərlə də işlənirlər. Anə, yanə şəkilçilərin ilk saiti uzun tələffüz olunur. Nümunələrə diqqət edək. Arifanə, dahiyanə və s. Quruluşca mürəkkəb olan zərflər də iki və ya daha artıq sözün birləşməsindən əmələ gəlir. Mürəkkəb zərflər bitişi, devslə və ayrı yazılırlar. Nümunələrə diqqət edək. Devslə yazılan mürəkkəb zərflərin yaranma yollarına diqqət eləyək. Deməli, devslə yazılan mürəkkəb zərflər sadə sözlərin təkrarı ilə yarana bilirlər. Məsələn, az-az yemək, asta-asta getmək, çox-çox dincəlmək və s. Biri və ya hər ikisi şəkilçi qəbul eləmir sözlərin təkrarı ilə. Gündən günə, başdan başa və s. Antonim və ya yaxın mənalı sözlərin yanaşı işlənməsi yolu ilə da mürəkkəb zərflər əmələ gəlirlər. Nümunələrə diqqət edək. Geç tez, orada burada, irəldə geridə, aşağı yuxarı və s. Yönlük halda olan bir sayına digər miqdar sayılarının artırılması yolu ilə də mürəkkəb zərflər əmələ gəlirlər. Məsələn, 1-ə 5, 1-ə 10 və s. Tərəflərdən biri və ya hər ikisi ayrılıqda işlənə bilməyən sözlərin birləşməsi ilə də mürəkkəb zərflər əmələ gəlirlər. Məsələn, azmaz, için-için, dizin-dizin və s. İndi isə bitişi yazılan mürəkkəb zərflərin yaranma yollarına diqqət edək. İki və ya daha artıq müxtəlif mənalı sözlərin birləşməsindən əmələ gələn mürəkkəb zərflər bitişi yazılırlar. Məsələn, dil ucu, göz ucu, ağız ucu, üzü yuxarı, üzü aşağı, gün orta və s. Babə bitişdiricilərinin köməyi ilə yaranan mürəkkəb zərflər də bitişi yazılırlar. Taybatay açılmaq, ilbəil artmaq, yan-bayan dayanmaq və s. Ayrı yazılan mürəkkəb zərflərə həm də tərkibi zərflər deyilir. Nümunələrə diqqət edək. Bugün, biraz, hər gün, hər tərəf və s. Bir qədər əvvəl qeyd etdiyimiz kimi, zərfin mənaca 4 növü var. Tərz hərəkət zərfi, zaman zərfi, miqdar zərfi və yer zərfi. Tərz hərəkət zərfləri hərəkətin tərzini bildirir. Necə, nə cür, nə tərzdə suallardan birinə cavab verir. Məsələn, inadla susmaq, necə susmaq, çəpəki baxmaq, necə baxmaq, ağızucu danışmaq, necə danışmaq. Tərz hərəkət zərfləri quruluşu üç yerə bölünürlər, sadə, düzəltmə və mürəkkəb. İndi sizə sadə tərz hərəkət zərfləri nümunə olaraq göstərəcəm. Yaman, təkrar, dürüst, çətin, yaxşı, pis, sərrast və s. Düzəltmə tərz hərəkət zərfləri qəhrəmancasına, sürətlə, daxilən, yanakı, çəpəki, türkçə, almanca və s. Mürəkkəb tərz hərəkət zərfləri addım başı, ağız ucu, qabaq-qabağa, əyri-əyri, qeyri-ixtiyari və s. Zaman zərfləri
Zaman zərfləri hərəkətin icra olunduğu zamanı bildirir. Nə zaman, haçan, nə vaxt suallarından birinə cavab verir. Zaman zərfləri də quruluş üç yerə bölünür. Sadə zaman zərfləri. Dünən, indi, inişil, daim, bildir, axşam, gündüz, sırağa gün və s. Düzəltmə zaman zərfləri. Hələlik, həmişəlik, çoxdan, hərdən, onda, gündə, qışda və s. Mürəkkəb zaman zərflərini isə günü gündən, birdən ikidən, axşam tərəfi, gün orta və s. kimi zərfləri nümunə göstərə bilərik. Yer zərfləri hərəkətin icra olunduğu və ya olunmadığı yeri bildirir. Yer zərfləri hara, haraya, haradan, harada suallarından birinə cavab verir. Yer zərfləri də quruluşca üç yerə bölünürlər. Sadə yer zərfləri, düzəltmə və mürəkkəb. İndi gəlin sadə yer zərflərinə nümunələrə diqqət eləyək. İçəri, yuxarı, irəli, geri və s. Məsələn, içəri girmək, irəliyə baxmaq, geri dönmək, ora getmək, buradan gəlmək və s. Gördüyümüz kimi bunlar haraya, hara, haradan suallarına birinə cavab verərək hərəkətin yerini bildirirlər. Düzəltmə yer zərfləri isə əslində o qədər də çox deyil. Ortalıqda, aralıqda və s. kimi nümunələr düzəltmə yer zərflərinə aiddir. Mürəkkəb yer zərfləri ora-bura, yan-yörə, dala-qabağa, o tərəf bu tərəfə, sağa-sola, irəli-geri və s. nümunələri göstərmək olar. Cümlələrdə işlədək həmin bu sözləri. Məsələn, orada-burada danışmaq, yan-yörəsinə baxmaq, o tərəf bu tərəfə hərəkət eləmək, sağa-sola boylanmaq və s. İrəli, geri, içəri, yuxarı, aşağı, bəri sözləri yerlik, yönlük və çıxışlıq hallarda da yenə də yəni, zərf olaraq da qalırlar. Çünki biz həmişə demişdik ki, adətən hallanma ismə məxsus olan kateqoriyadır. Lakin hər hansısa bir sözün hansı nitqisəsinə aid olduğunu müəyyənləşdirmək üçün biz onun başlanğıc formasına baxacaq. Başlanğıc formalarına görə həmin bu sözlər yer zərfləri olduğu üçün onlar hallananda da belə yer zərfi olaraq qalırlar. Miqdar zərfləri hərəkətin miqdarını bildirir, nə qədər və nə dərəcədə suallarından birinə cavab verir. Eyni ilə miqdar zərfləri də quruluşca üç yerə bölünür. Az, çox, xeyli. Miqdar zərfləri quruluşca sadə zərflərdir. Az danışmaq, çox yemək, xeyli düşünmək və s. Düzəltmə miqdar zərfləri tamamilə, dəfələrlə, bütünlükdə, təkrarən, azacıq. Tamamilə razıyam, dəfələrlə demişəm. Təkrarən xatırladacağam, azacıq dincələcəm və s. Mürəkkəb miqdar zərflərinə isə diqqət eləyək. Çox-çox, 2-2, az-az, az-çox, az-maz, 1-5, azdan-çoxdan, 1-dən-1-ə və s. Nümunələrdə işlədək. 1-dən-1-ə diksindi, az-çox dincəldi, çox-çox fikirləşdi, 2-2 addımladılar, az-maz düşündülər və s. Dilimizdə elə sözlər var ki, həm zərf, həm də digər nitqisəsi kimi işlənə bilirlər. Bu zaman biz bəzi nüanslara diqqət eləməliyik. Məsələn, dilimizdə həm sifət, həm zərf kimi, həm isim, həm zərf kimi, həm say, həm zərf kimi, həm ədat, zərf kimi, qoşma və zərf kimi işlənə bilən sözlər var. Yəni, zərflərin amonimliyinə də rast gələ bilirik bu baxımından. Sadəcə biz onları fərqləndirmə yollarına diqqət eləməliyik. Məsələn, isim və zərf olan sözlərə nümunələr deyək və onları cümlələrdə işlədərək fərqlərinə diqqət edək. Səhər, axşam, gecə, gündüz, sabah sözləri mətn daxilində nə zaman, haçan suallarına cavab verərlərsə, olacaqlar zaman zərfi. Məsələn, sabah gələcəyəm, axşam gedərik və s. Eyni zamanda həmin sözləri biz cümlədə başqa mövqeylərdə də görə bilirik. Məsələn, axşamı gözləyirəm. Axşam düşdü. Baxın, bu nümunələrdə axşamı və axşam sözləri ismin suallarına cavab verirlər. Yəni, nəyi gözləyirəm, nə düşdü və s. Yenə də təkrarən deyirəm ki, digər nümunələrdə diqqət eləsək görəcəyik ki, həmin bu sadədə aldığımız səhər, axşam, gecə, gündüz, sabah sözləri cümlədə nə zaman sualına cavab verərkən yer zərfləri olurlar. Bu suallara cavab verməzlərsə, əgər ismin suallarına cavab verərlərsə, onlar artıq isim kimi işlənirlər. Bir qədər əvvəl dərsi izah eləyən zaman diqqətinizə çatdırdığımız bəzi məqamlar oldu. Belə ki, bəzi isimlər də
yerlik, yönlük və çıxışlıq hallarda haraya, harada və haradan suallarından birinə cavab verirlər. Biz onları, deməli, məkan mənalı isimləri, yəni yer zərflərindən qarışdırmamaq üçün bir nüansa diqqət eləməliyik. Bayaq da qeyd elədiyimiz kimi, hər hansısa bir sözün hansı nitq səsinə aid olduğunu bilməyimiz üçün biz onun başlanğıc formasına baxacaq. Başlanğıc formasına görə isim olan sözlərə hal şəkilçiləri artırdıqda onlar sadəcə məkan mənalı isimləri əmələ gətirirlər. Məsələn, tutaq ki, deyə şəhərə gedəcəm, kənddə dincəlirəm, rayondan qayıtdım və s. Burada yönlük, yerlik və çıxışlıq halda olan isimlər haraya, harada, haradan suallarına cavab versələr də başlanğıc formalarına görə isimdirlər. Amma dilimizdə bəzi sözlər var ki, onlar elə başlanğıc formasına görə də hara, haraya suallarından birinə cavab verirlər. Məsələn, ora sözü. Ora sözü həm hara, həm haraya suallarından birinə cavab verir. Bunu da yalnız mətn daxilində, kontekst daxilində biz müəyyənləşdirə bilərik. Məsələn, ora baxma sözünü oraya baxma kimi dəyişdirə bilsək, deməli, bu, yönlük halda olan yer zərfliyidir cümlə özü kimi. Amma ora səliqəlidir cümləsində isə, ora sözü hara sualına cavab verdiyinə görə adlıq haldadır. Burada da zərf, deməli, müftəda rolunda çıxış eləyib. Və yenə də bayaqki nümunələrimizə baxanda görəcək ki, ora, oraya, oradan, buraya, buradan, irəlidə, geridə, içəridə və s. kimi sözlər ismin hal şəkilçilərini qəbul eləsələr də başlanğıc formalarına görə yer zərfləridir. İndi isə dadə şəkilçilərinin qoşulduğu sözlərdə isimlərlə zərflərin fərqli məqamlarına diqqət eləyək. Belə ki, gün, qış, yay, il, ay və s. kimi sözlər dadə şəkilçisini qəbul edən zaman kimdə nədə harada suallarına cavab vermirlər? Nə zaman suallarına cavab verirlər? Və bu məqamda dağ şəkilçisi zərf düzərdən leksik şəkilçidir. Amma meydanda, meydandan sözlərində harada, haradan suallarına cavab verən sözlər başlanğıc formalarına görə isimdirlər. Eyni məqamı biz dağ şəkilçisi, dandən şəkilçisi haqqında da qeyd eləyə bilərik. Belə ki, ucadan, bərkdən, birdən tipli sözlərində həmin bu sözlər kimdən, nədən, haradan suallarına cavab vermirlər. Əksinə, necə, nə zaman suallarına cavab verdiklərinə görə quruluşa düzəltmə olan zərflərdirlər. Yəni, bu sözlərdə dandən şəkilçisi leksik şəkilçidir. Amma tutaq ki, meydandan, şəhərdən kimi sözlərdə dandən şəkilçiləri haradan suallarına cavab verən sözlər əmələ gətirdiklərinə görə buradakı şəkilçilər ismin çıxışlı xal şəkilçisidir. Dilimizdə elə sözlər var ki, onlar həm zərf, həm sifət kimi işlənirlər. Biz bunların hansı nitq hissəsinə aid olduğunu dəqiqləşdirmək üçün onlara kontekst əsasında, yəni mətn daxilində fikir verəcəyik. Belə ki, məsələn, iti, sərbəst, aydın, aşkar və s. kimi sözlər mətn daxilində həm zərf, həm sifət kimi işlənirlər. Nümunələrə diqqət edək. İti danışmaq sözündə İti sözü hərəkətə necəliyini bildirdiyinə görə tərz hərəkət zərfi, iti bıçaq nümunəsində isə əşyanın necəliyini bildirdiyinə görə sifətdir. Və ya aydın danışmaq, burada hərəkətin necəliyini bildirir, aydın fikir, aydın səma, burada isə əşyanın necəliyini bildirir. Bu baxımdan, yəni həm zərf, həm sifət kimi işlənə bilən sözləri biz yalnız mətn daxilində fərqləndirə bilərik. Bu məqama diqqət eləyək ki, sifətlər adətən isimlərə, zərflər isə adətən feillərə aid olurlar. Həm zərf, həm sifət kimi işlənən sözlər əslində bir-birlərini oxşuyurlar. Yəni, eyni sözləri biz həm zərf, həm sifət kimi işlədə bilərik. Lakin bunları bir-birinə fərqləndirmək üçün bəzi nüanslara diqqət eləməliyik. Sifətlər adətən isimlərə, zərflər isə adətən hərəkətə aid olur, yəni feillərə aid olurlar. Nümunələrə diqqət edək. Yaxşı fikir sifətdir, çünki fikir isminə aiddir. Yaxşı danışır isə zərfdir, çünki danışmaq feilinə aiddir. Sıx meşə, meşə sözünə aid olduğu üçün burada sıx sözü sifət, sıx oturmuşluq cümləsində isə sıx sözü oturmuşluq feilinə aid olduğu üçün zərfdir. Bu o deməkdir ki, təkrarən bir də deyirik ki, bəzi sözləri biz yalnız mətn daxilində hansı nitq səsinə aid olduğunu müəyyənləşdirəcək. Amma sifət və zərfin başqa bir fərqli məqamı da var. Belə ki, sifətlər necə, nə cür və hansı suallarına cavab verdikləri halda zərflər yalnız necə və nə cür suallarından birinə cavab verirlər. Nümunələrə diqqət eləyirik. İti mişar, necə mişar, nə cür mişar, hansı mişar? İti danışır, necə danışır?
biz ona hansı danışır sualı verə bilməyəcəyik. Bu da zərflə sifətin fərqli məqamlarından biridir. Həm sifət, həm zərf kimi işlənə bilən sözlərin sırasında biz yaxşı, pis, iti, gözəl, açıq, sıx, aydın, cəld və s. kimi sözləri nümunə kimi göstərə bilərik. İndi isə sizin diqqətinizə həm say, həm də zərf kimi işlənə bilən sözləri çatdıracaq. Deməli, az, çox, xeyli, bir qədər sözləri həm say, həm də zərf kimi işlənə bilirlər. Onu da yalnız mətn daxilində müəyyənləşdirmək olar ki, nə zaman zərf kimi işlənirlər, nə zaman say kimi işlənirlər. Məsələn, az, çox, xeyli, bir qədər sözləri ismin qarşısında gələn zaman qeyri-müəyyən miqdar sayıdır, feilin qarşısında gələn zaman isə miqdar zərfidir. Məsələn, az danışmaq, çox danışmaq, xeyli danışmaq, bir qədər danışmaq. Bu zaman danışmaq feilini deməli, müəyyənləşdirdikləri üçün, danışmaq feilinə aid olduqları üçün tərz hərəkət zərfləri kimi çıxış edirlər. Amma eyni sözləri biz, məsələn, kitab sözünün qarşısında işlətsək, az kitab, çox kitab, xeyli kitab, bir qədər kitab kimi nümunələrdə isə bu sözlər ismə aid olduğuna görə say hesab olmurlar. Zərf və ədat kimi işlənə bilən sözlərə də biz yalnız və təkcə sözlərini nümunə göstərə bilərik. Bunu yalnız sən edə bilərsən cümləsində, yalnız sözü başlayıcı ədat kimi işlənir. Çünki diqqət eləyən də görəcək ki, bu söz heç bir suala cavab vermir, heç bir cümlə özünü izah eləmir, sadəcə fikir qüvvətləndirməyə xidmət eləyir. Amma o evdə yalnız qalmışdı cümləsində, necə qalmışdı, yalnız qalmışdı sualına cavab verdiyinə görə bu söz zərf kimi götürülür. İndi isə təkcə sözünün həm zərf, həm də ədat kimi işləndiyi cümlələrə diqqət eləyirik. Təkcə sən bunu edə bilərsən. Bu sualların öhdəsindən təkcə Akif gələ bilər. Kimi cümlədə təkcə sözü hər hansı bir cümlə özünü təyin eləmədiyinə görə, izah eləmədiyinə görə ədatdır. O evdə təkcə qalmışdı, o müharibəyə təkcə getmişdi və s. kimi cümlələrdə isə təkcə sözü necə sualına cavab verdiyinə görə zərf hesab olunur. İndi isə doğru, yaxın və tək sözlərinə aid misallara diqqət eləyərək, bunların hansı nitq səsinə aid olduğunu müəyyənləşdirək. Məsələn, doğru danışmaq. Burada doğru söz hərəkəti izah elədiyinə görə tərz hərəkət zərfi. Doğru söz. Doğru sözü burada söz sözünü aydınlaşdırdığına görə sifət. Evə doğru getmək isə burada isə qoşmadır. Yaxın sözü də həm sifət, həm zərf kimi işlənir. Məsələn, desək ki, yaxın adamlar. Bu söz birləşməsində yaxın sözü adamlar sözünü izah elədiyinə görə sifət, yaxın oturmuşdular. Burada oturmaq feilini izah elədiyinə görə zərf, mənə yaxın gəl birləşməsində isə yönlük halda olan sözlərə qoşularaq qoşma kimi də işlənə bilir. Tək sözünün amonimliyinə diqqət eləyirik. Tək qalmaq zərf, tək bina sifət, quş tək uçmaq nümunəsində isə tək sözü qoşmadır. Tək sən bunu edə bilərsən nümunəsində isə tək sözü ədatdır. Bununla da dərsimiz başa çatdı. Xatırladaq ki, dərs saatı verilişi Hədəf Liseyinin dəstəyi ilə hazırlanır. Sağ olun.